izleyiciler, her vaxtınız xeyir. Xəbərmin YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum beğenip kanala abunə olun. Türkiyədə zəlzələ nəticəsində Antakya'daki dəfnə xəstəxanası çöküb. Marşidaz Oxazda istinadən xəbər verir ki, bu barədə sosial şəbəkələrdə bildirilib. Paylaşılan ismarışlardan aydın olur ki, binanın 7-ci mərtəbəsində yerləşən reanimasiya şöbəsində tibbi personaldan əlavə çox sayda körpə uşaq və anaları var. Onlar hamısı saatlarda köməksiz vəziyyətdə qalıblar. Tibb bacılarından biri öz qohumuna pləkənin şəklini göndərib. Kadrlarda yolun tamam bağlandığı görünür.